Salam əziz izləyicilər. 35 min ilkin ödənişə 3 otaq tam təmirli həyət evimiz satışa çıxarıldı. Aylıq 1000 manatdır. Ümumi qiyməti 85 min manata. Nəqd qiyməti 70 min manatdır. Paket kupçalı. Torpağın da, evin də bütün sənədləri var. Kupçası var. Evə qeydiyyata düşə bilərsiniz. İpoteka yararlıdır. 70 min nəqd qiymətidir. 85 min manat kredit qiymətidir. Daxili kreditlə Masazırda yerləşir. Masazırın giriş massivləridir. Kürsülüdür, qoşa kubiklə inşa olunub dəyərli. İlkin ödəniş 35 min, ayda 1000 manat bu evə sahib ola bilərsən əziz izləyicilər. Bir maşınlıq həyəti var. İndi darvaza qoyulacaq. Adam var maşında. İçəri salmaq biraz çətin olsa, yəni bir maşınlıq həyəti var. İstilik sistemində kombidir, aparat bura yerləşdiriləcək. Elektrik yuvasıdır. Kombinin bütün xəttləridir. Deməli 7 daş kürsülüdür yerdən. 7 daş kürsülüdür. Evin zirzəmisi də quru ərazidir. Bura hündür ərazidir, su qalan ərazi deyil. Qoşa daşla inşa olunub. Podvalda görürsüz, qupqurudur. Hər otaqlara da podvaldan da keçid var əziz izləyicilər. Gözəl evdir, tam təmirlidir. Marşruta 300-400 metr məsafəsi var. 569 saylı marşrutdur, 142 nömrəli marşrutdur. Binəqədi tərəfə çıxışı rahatdır. Respublikanskaya Dövlət Xilasetmə İdarəsinə çıxışı rahatdır. Masazırın hündür yerləridir, hündür massivləridir. Bura çox quru bir ərazidir, su qalan ərazi deyil. Şəhərdən gələndə sağ massivə düşür, Binəqədi tərəfdən gələndə sağ massivə düşür. Xırdalan quruğuna və deməli Dövlət Xilasetmə İdarəsi, Dövlət Yol Polisi İdarəsinə yaxın ərazidə yerləşir. Cantəpə deyilən ərazidə əziz izləyicilər, Masazırın giriş massividir. Bax, burada qonaq otağıdır. Tək şəxsiyyət vəsiqəsindən iş yerinə arayışa ehtiyac yoxdur. Çünki kreditlə ev çox hazır evlər olmur. Çox məhdud bir saydadır əziz izləyicilər. Bax, bura mətbəximizdir, qonaq otağını da göstərdik. Mətbəximizdir, genişdir, koridordur, hamam otağıdır, koridor hissəsidir. İnşallah səhv eləmirəmsəm, deməli mətbəxidir və hamam otağı istipol olmalıdır. Yataq otaqlarını da göstərdim. İkinci yataq otağımız və qonaq otağımız. Qiyməti 70 min, ipotekaya yararlı, kreditlə 85 min, tək şəxsiyyət vəsiqəsindən iş yerinə arayışa ehtiyac olmadan Bakı rayon qeydiyyatı fərqi yoxdur, sahib ola bilərsiniz. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı. Unutmayasınız, yanında 40 min ödənişə evimiz də var. Bu evimiz 35 min ödənişdir. Əziz izləyicilər, İnşallah sənədləşmə hamısı notarial qaydada və ya asan xidmətdə hamısı sənədləşəcək. Tam təmirli, tam sənədli sizə təhvil verir. Hazırda aboyları qalıb, daxili qapıları qalıbdır. Xırda işləri qalıb. Bir həftəlik işi var. Tam təmirli sizə təhvil verilir. Beh götürün, gəlin. Sizə qismət olsun. Sənədli, sübutlu, tam təmirli ev. Sizə qismət olsun. 35 mini ver inşallah. Qalan məbləğdə yavaş-yavaş ayda 1000 manatdan ödəyərsən. İzlədiyiniz üçün təşəkkürlər. Nömrəmiz də səhifədə var. Satılası əmlakınız varsa müraciət eləyə bilərsiniz. Sağ olun, Allah sizi qorusun.